İraqın Beyci şəhərində hökumət qüvvələri özlərini İraq Şam İslam dövləti elan edən silahlara qarşı əməliyyatlar keçirib. Əməliyyatlar zamanı azı 70 silahlı zərərsizləşdirilib. Bu barədə İraqın Hərbi Nazirliyi məlumat yayıb. Bir müddət əvvəl IŞİD silahları strateji əhəmiyyətə malik olan şəhəri ələ keçirdiklərini bildirmişdilər, lakin hökumət rəsmiləri İraqın ən iri neftarma zavodlarının yerləşdiyi şəhərə hazırda nəzarətin tam şəkildə bərpa olunduğunu açıqlayıb. IŞİD-in törətdiyi zorakılıqlar fonunda Mosulda daha 20 türkman öldürülüb. Xəbərtürkün yaydığı məlumata görə IŞİD qüvvələri Əl-Kübbə və Şəhriyan şəhərlərinə hücum edib. Hücum zamanı 50 nəfər türkman qaçırılıb. IŞİD təşkilatının Mosulu ələ keçirməsi və ümumiyyətlə İraqdakı vəziyyətdən tutmuş Türkiyə ilə Şimali İraq arasındakı neft nəqlinə kimi bir sıra məsələləri Türkiyədə rəsmi səfərdə olan İraq Kürd Regional Administrasiyasının baş naziri Nəcirvan Bərzani Türkiyə rəhbərliyi ilə müzakirə edib.